Prezident administrasiyasının və işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin sədrliyindən qərargahın növbəti iclası Xankəndi şəhərində keçirilib. Bildirilib ki, dövlətimizin başçısının rəhbərliyi ilə azad edilən bütün ərazilərdə, o cümlədən lokal xarakterli antiterror tədbirlərindən sonra suverenliyin bərpa edildiyi ərazilərdə sürətli bərpa quruculuq işləri davam etdirilir və ilin sonuna dək köç qrafikinə uyğun müvafiq yaşayış məntəqələrinə əhalinin geri qayıdışı nəzərdə tutulur. Daha sonra iclasın gündəliyinə uyğun olaraq əlaqələndirmə qərargahının idarələrarası mərkəzinin fəaliyyəti, işğaldan azad edilmiş ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramının icrası çərçivəsində Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında məşğulluğun və məskunlaşmanın təmin edilməsi, iqtisadi aktivliyin və sahibkarlıq fəaliyyətinin stimullaşdırılması, kənd təsərrüfatı sahəsində yaşayış məntəqələrinin yenidən qurulması və bərpası üzrə görülən işlər barədə məruzələr dinlənilib. Bundan əlavə həmin ərazilərdə sosial infrastrukturun, o cümlədən səhiyyə və təhsil müəssisələrinin tikintisi və işinin təşkilinə dair məlumatlar təqdim edilib. Qərargahın rəhbəri işğaldan azad olunan ərazilərə bu ilin sonuna dək 27 yaşayış məntəqəsi üzrə geri qayıdacaq əhalinin sayının ümumilikdə 25 min nəfərdən çox olacağını və növbəti illərdə bu rəqəmin getdikcə artacağını da diqqətə çatdırıb.